Bugün biz böyük bir tədbirə toplaşmışıq, çünki bu tədbirin məhz bugün keçirilməsinin böyük bir əhəmiyyəti var. Olimpiya oyunlarına düz 10 gün qalır. Mən istərdim ki, biz hamımız bir yerdə bizim olimpiyaçılara uğurlar arzu eləyək. Arzu eləyək ki, onlar bu oyunlardan üzü ağ, alnı açıq qayıtsınlar. Necə ki, bizim ordumuz bu müharibədən üzü ağ çıxdı. Azərsəl Telekom MMC, Azərbaycan Beynəlxalq Bankı, BP, GoSport, Invisible Shield, həmçinin onların dünya tərəfdaşları olan Toyota və Coca-Cola şirkətlərinə təşəkkürümüzü bildiririk.